gül deyirsən, qara gölü unutduğun təbəsdir. Vətənimə şirim-şirim dağ çəkib, torpağıma yastıdığın təbəsdir. Hanı göysə, basar keçər, Zəngəzur, bu günə dəyəsən, qaçmısan, dayan, dur. Ulu yurtda şəhərlər sal, qala qur, su yerinə qanıdığın təbəsdir. Ələskərin, şəhriyarın hardadır, nər oğullar indi bu gün dardadır. Sən yatmısan, fikrin sənin vardadır, indi tərpən oturduğun təbəsdir. Hak yolunda soyluqdu nəsimi, suxdu müşrübün tarının simi, kəsilən xalqımın azad səsimi, dahilərə təl qurduğun təbəsdir.